Fermerlər bitki xəstəlik və zərərvericilərinə qarşı mübarizə tədbirlərini planlaşdıraraq həyata keçirirlər. Bununla bağlı ölkədə yaradılan iqlim stansiyaları fermerlərin işini daha da asanlaşdırıb. Artıq Azərbaycanında iqlim stansiyalarının ağlan məlumatların fermerlərə ötürülməsi ilə əlaqədar pilot layihə uğurla həyata keçirilir. İlkin olaraq Quba, Qusar, Xaçmaz və Şamaxı rayonlarında tətbiq olunub. Bu rayonlarda 60-a yaxın kəndi əhatə edən 5 stansiya fəaliyyətə başlayıb. İlki Bu mərhələdə hədəf bitkilər olaraq alma, gilas, nektarin, şaftalı və üzüm bitkiləri müəyyən olub. 5800-dən artıq fermerə baş verə biləcək risklər barədə SMS bildirişlər göndərilib. Təxminən 20000-dən artıq biz SMS göndərdik fermerlərə. Bu fermerlər hansı fermerlər idi? Bizim elektron kənd təsərrüfatı sistemində, iqtisadlandırma sistemində də qeydiyyatdan keçmiş fermerlərdir. Onlar hansı ki, subsidiya almaq üçün ərazilərini bəyan edirlər və bəyan etdiyi zaman qeyd olunan nömrə və əkinə olan, yəni tutaq ki, alma əkirsə və ya həftədəki armuda kəsə onu bəyan elədiy zaman biz də avtomatik sistemdə qeydiyyata düşürük ki, bu fermer, Qobada yaşayan bu fermer bu nömrə ilə qeydiyyatdan keçib və bu fermerin yetişdirdiyi bitki bundan ibarətdir. Və biz bunu seçim eləyə bilərik. 2021-ci il mart ayından etibarən biz fermerlərə müxtəlif xəstəliklər və zərərlər üzrə SMS-lər göndərməyə başladıq. Təkcə alma içqurduluğu ilə bağlı, bilirsiniz bu iqtisadi cəhtdən böyük zərər verir fermerlərə. 3 dəfə, 3 fərqli dövrdə, deməli may iyun və avqust aylarında SVS xəbərdarlıqlar göndərmişik. İqlim stansiyaları bitkilərin inkişaf prosesində xəstəlik və zərərvericilərin inkişaf fazasını müşahidə etməyə, sahə işlərini vaxtında və düzgün proqnozlaşdırmağa imkan verən innovativ sistemdir. Sensorlar havanın temperaturu, rütubət səviyyəsi, yağış miqdarı, yarpaq nəmi və yağıntıların düşmə vaxtı, küləyin sürəti və radə məlumatları toplayır və Kənd Təsərrüfatı Nazirliyinin əməkdaşları tərəfindən analiz olunur. Hər bir zərəvericinin temperatur və rütubətlə bağlı belə deyək, inkişaf dinamikası var və bunları izləmək üçün biz müxtəlif tələlərdən istifadə edirik. Bu da Quba rayonunda 20 nöqtədə quraşdırılıb. Həmin tələlərdə düşən zərərvericinin sayı maksimum həddə çatdı, yəni riskli həddə çatdıqda biz bunu izləyirik və bundan sonra belə deyək, də fermerlərə SMS göndəririk. Ən son SMS bir neçə gün öncə göndərilib ə, və bu ə, belə deyək, həmin zərərvericinin artıq 3-cü nəslə demək idi bu bir sezonda, yəni bu bu ilə arzında üçüncü nəsil verməsi demək idi və bununla da belə deyək biz fermerlərə xəbərdarlıq göndərdik və fermerlər artıq bilirlər, bildilər ki, belə deyim, ə, o zərarvericinin üçüncü nəsli yayılır və riskli həddədir. Çünki meyvə artıq yetişmə dövründədir və ini vurulan zərər ə, daha çox risklidir, çünki iqtisadi cəhətdən fermerlərə böyük zərər vura bilər. Bu sistem sayəsində son illərdə qlobal problemə çevrilən su çatışmazlığı riski də müəyyən qədər aradan qalxmış olur. Fermerlər bu metod sayəsində harda və nə qədər su istifadə etməli olduqlarını bilir və israfa yol vermirlər. Qeyd edək ki, risk məlumatlarının daha ətraflı və çevik ötürülməsi məqsədi ilə rəqəmsal kənd təsərrüfatı adlı Telegram kanalı da yaradılıb.